Salam dostlar, hər vaxtınız xeyir. Bizim bugünkü mövzumuz sözün tərkibidir. Biz sözün tərkibini morfemika bölməsində öyrənirik. Morfemika dilçilikdə sözlərin tərkibindən, onların quruluşundan bəhs edən bir bölmədir. Sözlər tərkib hissələrinə görə iki yerə bölünür: kök və şəkilçiyə. Bəs kök nədir, şəkilçi nədir? Kök sözün ağırlıqda işlənə bilən, leksik məna ifadə edən və fonetik cəhətdən dəyişməyən hissəsidir. Şəkilçi isə lüğəvi mənası olmayan, sözün ağırlıqda işlənə bilməyən və kökə qoşulduqdan sonra leksik və qrammatik məna yaradan hissəsidir. Məsələn, götürək yazı, qorxunc və duzlu sözlərini. Yazı sözünün kökü yaz, ı leksik şəkilçi. Qorxunc sözünün kökü qor, unc leksik şəkilçi. Duzlu sözünün kökü duz, lu isə leksik şəkilçidir. Sözün əsas tərkib hissəsi olan kökün bir sıra özünə məxsus xüsusiyyətləri var. Belə ki, sözün kökü leksik mənaya malik olur. Kök sözün əsasını təşkil edir. Sözün kökü sabit olur. Fonetik cəhətdən demək olar ki, dəyişmir. Yəni, şəkilçi söz kökünü dəyişə bilmir. Məsələn, yazı sözünün kökü yaz feili olduğu kimi, yazıçı və yazıçılıq sözünün kökləri də yaz feilidir. Sözün kökü ayrılıqda, yəni şəkilsiz də işlənə bilir. Lakin şəkilsiz söz kökündən ayrılıqda işlənə bilmir. Bir söz kökü müxtəlif şəkilçilər qəbul edə bilər. Məsələn, götürək rayon sözünü. Rayon sözünə həm dakı, həm də lər şəkilsini qəbul etdirə bilərik. Məsələn, rayondakılar. Milli mənşəli söz köklərinin yalnız sonuna şəkil çartırmaq olar. Burada nadinc və nakiş sözləri istisnadır. Hər ikisi milli sözlərimiz olsa da ön şəkilçilər qəbul etmişdir. Azərbaycan dilində bir qayda olaraq kök birinci, şəkilçisi isə sonra işlənir. Yəni, birinci sözün kökü, daha sonra isə şəkilçilər gəlir. Lakin dilimizdə bəzi alma şəkilçilər vardır ki, söz kökündən əvvəl işlənir. Belə şəkilçilərə də ön şəkilçili sözlər deyilir. Həmin şəkilçilər də alınma sözlərlə birlikdə dilimizə daxil olmuşdur. Məsələn, belə sözlərə bivəfa, anormal, laməkan kimi sözləri misal göstərə bilərik. Və yekun olaraq bir daha qeyd edək ki, sözün tərkib hissəsi olan kök əsas, şəkilçi isə qeyri-əsas hissədir. Biz şəkilçilər haqqında daha ətraflı növbəti dərsdə danışacağıq. Bugünlük bu qədər dostlar. Suallarınızı şərh bölməsində qeyd etməyi və bizə dəstək olmağı unutmayın. Növbəti dərslərdə görüşənədək.